Və biz beləliklə su tayfalarından danışarkən su tayfalarının tarixini bir neçə mərhələyə bölməliyik. Birinci mərhələ 15 min ilə 7 min il arasında var olan su tayfası. Və sular içərisində bir hissə ma sözünü birləşdirərək özlərinə Sam demişdir. Və biz tarixdə Sam türklərinin Samara şəhərini, Şəmkir şəhərini, Şamaxı şəhərini qurduğunu qeyd etdik. Və təsadüfə baxırsınızmı, Samara şəhəri Volqa çayının üzərində yerləşir. Bu qədər təsadüf ola bilərmi? Volqa çayı üzərində olan Masaqoba, yəni Moskva və həmçinin Samara və Azərbaycan ərazisində yerləşən Şamaxı, Şəmkir, daha sonraki dönəm isə Kimerlərin və ya Qəmərlərin və həmçinin Sakların eramızdan əvvəl 7-ci əsrdə Üzü Urmiya ərazisinə enərək burada qurduğu çarlıq dönəmidir.